Sosial işçilər əhalinin həssas qruplarına işləyən insanlardır. Bu peşə daha çox həmin müvəqqəti zamanda həssas vəziyyətə düşmüş, çətin vəziyyətə düşmüş, köməyə ehtiyacı olan insanları hədəfləyir və onların gücləndirilməsini, resursların artırılmasını deməli, məqsəd qoyur özünə. Və sosial işçi də təbii ki, buna uyğun bütün biliklərə malik olmalıdır. Beynəlxalq Sosial İşçilərin Federasiyasının sosial işlə bağlı verdiyi tərif hal-hazırda əsasən insan hüquqlarının üzərində qurulmuş bir tərifdir və bizim ixtisasımızda əsas işimizi qurarkən mütləq insan haqlarını və qəbul olunmuş konvensiyaları nəzərə almalıyıq. Sosial iş ixtisası 19-cu əsrin ikinci yarısından başlayıb ixtisas kimi ayrılmağa digər ixtisaslardan və 1928-ci ildə ilk dəfə sosial iş məktəbinin, dünyada sosial iş məktəbinin birliyi yarandı və ondan sonra artıq rəsmi olaraq bu birlik sosial işin tədrisinə nəzarət eləməyə başladı. Nəzarət sözü biraz qəribə səslənə bilər, amma o əsasən kurikulumu müəyyənləşdirir, hansı istiqamətdə təhsil önəmlidir sosial işçilər üçün bunu müəyyənləşdirir, bütün ölkələrdəki təhsil idarələrinə bununla bağlı məsləhətlərini verir. Onlar Azərbaycana da səfər eləmişdilər. 2017-də onların son səfərləri olub, ondan sonra hələlik olmayıb və universitetlərdə də olublar bu birliyin nümayəndələri. Bizdə isə sosial iş sonradan müstəqillik dövründə yaranmış bir peşədir. Sovet vaxtında bilirsiniz, sosial elmlər, psixologiya, tədqiqat elmi filan qadağan idi, ideoloji olaraq uyğun gəlmirdi. Və müstəqillik yaranandan sonra psixologiya inkişaf eləməyə başladı, bundan yanaşı digər elmlər də gəldi, sosial elmlər. Və sosial iş 2009-cu ildə Avropa İttifaqının və Soros Fondunun dəstəyi ilə ilk olaraq Bakı Dövlət Universitetində sosiologiya kafedrasının içində, nəzdində açıldı. Ancaq magistr dərəcəsi, 2 illik magistr dərəcəsi verirdi sosiologiya ixtisasını bitirənlərə. Sosial elmlər fakültəsində başqa ixtisaslar da var idi, iqtisad nəzəriyyə var idi, politologiya var idi. O məzunlarda qəbul edirdi sosial iş. Sonradan onun bakalavr səviyyəsi yaranmağa başladı. Hal-hazırda Azərbaycanda 9 universitetdə sosial iş tədris olunur peşə kimi, həm bakalavriyyat səviyyəsində, həm də magistr səviyyəsində. Eyni zamanda kollejlərdə sosial iş təhsili mövcuddur. Amma sosial xidmət haqqında qanun qəbul olunandan sonra sosial işçi kimi yalnız ali təhsil almış işçilər, məzunlar sosial işçi hesab olunurlar. Digərləri sosial sahədə xidmət sektorunda özlərinə yer ala biləcəklər. Sosial iş kurikulumu ilk zaman təqdim olundu Avropa İttifaqının dəstəyi ilə demişdim, deməli başladığına görə onlar tərəfindən deməli birgə işlənib hazırlanmışdı və müəllimlər də birgə seçilmişdi. Və o vaxtı ixtisas olaraq sosial iş heç Azərbaycanda yox idi deyə xaricə təhsil almış Azərbaycanın tələbələri bizə müəllim kimi gətirmişdilər. Mən sosial iş ixtisasının ilk deməli qəbul olunan ilk məzunlarındanam. 2005-də açıldı. Mən 2006-da qəbul olmuşam magistr səviyyəsinə. O vaxtı bizə dərs deyən müəllimlər cavan kadrlar idi. Yeni qayıtmışdılar təhsil almaqdan. Amerikada və Avropada təhsil almışdılar və həm həvəsli idilər, gənc idilər, həm də deməli bilikli idilər və bizim heç vaxt eşitmədiyimiz bilikləri bizə verməyə başladılar. Mənim təhsilimin ikinci ilindən əsasən bu müəllimlər gəldi və həmin o bir il mənim bütün bundan əvvəlki bakalavr 4 il, ondan sonra 1 il aldığım magistr təhsilindən çox-çox daha üstün və çox tərəfli oldu. Və bizim sonra sosial işçi kimi yetişməmizdə həmin o müəllimlərin rolu böyük idi. Çox təəssüf ki, sonradan o cür müəllimlər universitetlərdən getməli oldular. Həm universitet maliyyə məsələsi, həm də universitetdə elmi mühitin olmaması onları, belə deyək, qaçırtdı müxtəlif universitetlərdən. Hal-hazırda sosial işin tədrisi təəssüf ki, ürəyə çıxan vəziyyətdə deyil. Baxmayaraq ki, bayaq sadaladığım kimi bir çox universitetdə bu ixtisas var.
Sosial iş ixtisası almış həmin o təcrübəli və yaxşı bilikli gənclər isə hərəsi fərqli təşkilatlarda, biznes təşkilatlarında və ya beynəlxalq təşkilatlarda işlərinə davam edirlər. Amma sahədə, sahə işini görən sosial işçilərin sayı kifayət qədər azdır. Və bunun bir tərəfi, bu bir tərəfdən, ikinci bir tərəfdən sosial sahədə hal-hazırda təhsil alan gənclərin praktikasını alması üçün gedəcəkləri sahələr, təşkilatlar kifayət qədər azdır və oradakı professionalların deməli, bilik səviyyəsi standartlara uyğun deyil təəssüf ki. Bunun da müxtəlif səbəbləri var, yəni həm maliyyə səbəbi var, həm 2013-14-də bu donorların ölkədən getməsi, onların ölkəyə gəlməsinin, yardım etməsinin qadağa qoyulması sosial sahəyə çox ciddi zərbə vurdu. Və bu zaman donor təşkilatlarının köməyi ilə işləyən sosial sahədə xeyli keyfiyyətli iş görən təşkilatlar təəssüf ki, bağlanmalı oldular və bizim ixtisasımız bundan böyük zərər gördü təəssüf ki. Dövlətdə isə iş nəyə görə yox idi? 2005-2006-cı ildə bu Avropa İttifaqının tələbi ki, qoyulmuşdu, orada dövlət orqanlarında və dövlət orqanlarının müdaxilə edə bildiyi digər təşkilatlarda sosial işçi ixtisasının peşəkarlarının olması şərt idi. Lakin dövlət öz məzunlarını gözləmədən müxtəlif ixtisaslı, peşəsi sosial iş olmayan, yalnız xidmət hissəsini icra edən insanlara sosial işçi adı verdi və dedi ki, bizim kifayət qədər ştatda sosial işçimiz var və bu səbəbdən də xeyli gənc sosial iş ixtisası almasına baxmayaraq işsiz qaldı. Dünyada sosial iş standartlarına görə sosial işçi əsasən sahə işçisi sayılır. Yəni, təbii ki, burada da başqa, məsələn, siyasət, qərar vermə, qərar qəbul etmə və yaxud da ki, hansısa bir işin təbliğatını aparma, bu sahədə də işləyən sosial işçilər var. Amma əsasən, sosial iş praktik sahə işidir. Və buna görə də, məsələn, heç bir standartda 200 saatdan aşağı praktika yoxdur. Yaxşı sosial işçi olman üçün universitetdə oxuya-oxuya sən 200 saatdan çox praktikan olmalıdır. Keçməlisən, praktika keçməlisən. Və Azərbaycanda bu belə deyil. 3 həftəlik praktikaya gedir uşaqlar və bu 3 həftəni ofis şəraitində keçirirlər. Yaxud da ki, məsələn, Bakı Dövlətin tələbələri Ailə Qadın Komitəsinə gedir. Komitə isə konkret sahə işi ilə məşğul deyil. Daha çox yazı pozu, bürokratik işlərlə məşğul və uşaqların heç biri ailə görmürlər. Amma bizim vaxtımızda hələ təşkilatlar var idi, onlar ailələrlə məşğul olurdular və biz birbaşa ailəyə səfər edirdik. Birbaşa uşaqların reabilitasiyasına baxırdıq, oradan öyrənirdik, reabilitoloqlarla danışırdıq. Bu cür təcrübə bu əsasdır və bu təcrübənin saatları kifayət qədər çox olmalıdır. Və indi bəzi yerlər var ki, onlar qapalıdırlar, onlara təcrübəyə də getməyə icazə verilmir və sosial iş tələbəsinin harada yetişəcəyi naməlumdur, yəni harada bu öyrənməlidir bu sahəni. Təəssüf ki, və dünyada sosial iş praktikasında önəmli olan sahələr var ki, onları bilmək lazımdır. Bunlardan biri bayaqlar dediyim kimi insan haqları məsələsidir. Biz kurikuluma mütləq insan haqları, hüquq, Azərbaycan Respublikasının konstitusiyası olsun, beynəlxalq hüquq olsun, uşaq hüquqları konvensiyası olsun, Viyana razılaşması olsun. Bunların hamısını keçməliyik. Amma yalnız Azərbaycan Respublikasının konstitusiyası keçilir rəsmi olaraq, digər hüquqi məsələlərə, ümumiyyətlə, hüquq dərsi verilmir. Əgər siz götürüb Hacət Təpənin sosial iş ixtisasından müqayisə eləsəz, orada hansı dərslər keçilir? Bakı Dövlət Universitetində hansı dərslər keçilir? Görəcəksiniz ki, kifayət qədər fənlər var ki, bizdə təəssüf ki, tədris olunmurlar. Və
Bu da o uşaqların yetişməsində ciddi, yəni rol oynayır. Gələcəkdə onlar sahəyə gələndən sonra bilirlər ki, qanunvericiliyi bilmək əsasdır və yaxud da ki, insan haqları nəyə görə bu qədər vacibdir və yaxud da ki, uşaq hüquqları konvensiyasını bilmək sosial işçinin nəyinə lazımdır. Yəni əsasən tədrisdə bu məqamlara toxunulmur. Digər toxunulmayan və əskik qalan məqam psixologiya biliklərinin az olmasıdır. Sosial işçinin psixologiya bilikləri, insanla ünsiyyəti, konsultasiya bacarıqları, onun xəstəlikləri heç olmasa ayırd eləməsi, onlardan xəbərdar olması, onları hansı mütəxəssisə yönəldəcəyini bilmək üçün çox vacibdir. Amma bizim psixologiya deməli, tədris olunan uşaqlar danışanda onlar yalnız deyək ki, bu şəxsiyyət tipləri, sangvinik, falan, melanxolik bu şeyləri bilirlər ancaq. Ki, onlardan artıq dünyada çoxdan istifadə olunmur və bu cür bu şəxsiyyət tipləri hesab olunmur, yəni obyektiv olar. Sosial işdə lazım olan cərəyanlar, nəzəriyyələr var ki, onlar keçilmirlər. Məsələn, Almaniyada sosial iş tədris olunanda orada CBT də öyrədilir. Kognitiv terapiyanın bağlı və sosial işçi də CBT kursu götürür və o da bunu tətbiq edə bilir. Amma burada bu yalnız klinik psixoloqun işidir. Və bax, bu cür çoxlu biliklər var və digər biliklər də əlbəttə ki, vacibdir. İqtisadiyyat dərsi də vacibdir, politologiya da vacibdir. Çünki cəmiyyətlə işləyərkən, insanlarla işləyərkən iqtisadi vəziyyətinin nə qədər onun həyatında rol oynadığını bilirik və yaxud da ki, siyasi hadisələrin insanların psixoloji vəziyyətinə necə təsir elədiyini də yaxşı bilirik. Amma bu dərslər, belə deyək, həm də mən düşünürəm ki, polemikaya açıq dərslər olduğuna görə keçilmir. Yəni ki, burada polemika yaranır, fikir mübadiləsi var, diskussiyalar olur. Uşaqlar axı bu diskussiyalar zamanı yetişirlər. Onlar öz fikirlərini müəllimlə, digər yoldaşlarınla danışıb inkişaf elətdirə bilirlər. Amma bu ixtisaslar və bu cür söhbətlər universitetlərdə yüngül desək qadağandır. Yəni, sizin dərsdə nə danışdığınızı mütləq kimsə gedib çatdırır və sizin, deyək ki, ümumi siyasətə uyğun olmayan dərs keçdiyiniz məlum olur. Halbuki, bunun məsələyə dəxli yoxdur. Yəni, sosial iş ixtisasında bunlar hamısı danışılmalıdır. Və sosial işçi, əgər vətəndaşı gücləndirən, zəif tərəflərini işləyən və güclü tərəflərini biraz da gücləndirən bir işçidirsə, əlbəttə ki, orada müxtəlif məqamlara toxunması olacaq. Yəni, istər qanunvericilik məsələsində, istər o insana hüquqlarını anlatmaq məsələsində, istər onun arxasında dayanmaq və deyək ki, elə sosial işçi var ki, məhkəməyə gedir, getməlidir, belə deyək. Elə sosial işçi var ki, həbsxanalarda işləməlidir və yaxud da ki, qanunla münaqişədə olan insanlarla işləməlidir. Bu cür sosial işçilər üçün bu biliklər çox vacibdir ki, keçilmir. Bizdə bütün elmlərin ümumi ancaq diplomu verilir. Belə deyək, sən psixologiyaya qəbul olmuşsansa, ancaq psixoloq kimi oradan çıxırsan. Və yaxud da sosiologiyaya qəbul olmuşsansa, sosioloq kimi. Sosial işdə təəssüf ki, həmin bu ixtisaslardan biridir. Hüquqda da belədir. Məsələn, hüquqşünas olur. Hə, diplomda yazılır hüquqşünas. Amma hansı sahə üzrə hüquqşünas, məsələn, hansı sahə üzrə psixoloq ya da sosial işçi, məsələn. Bu vacib məsələdir və bu ixtisaslaşma hələ də Azərbaycanda getmir. Magistr səviyyəsində də diplom, yəni bakalavr səviyyəsində də uşaqlar diplomlar müdafiə edir. Hal-hazırda bəzən diplom müdafiəsi yox, dövlət imtahanından keçirlər. Onda ümumiyyətlə hansısa bir ixtisaslaşmadan söhbət gedə bilmir. Amma deyək ki, diplom işi yazan bir gənc ən azı həmin mövzuya uyğun araşdırmanı eləyir və həmin sahəni daha yaxşı bilmiş olur diplomun müdafiəsində. Amma imtahanı olanda ümumi nəzəriyyəni bilmiş olur. Praktikanda yox, daha çox nəzəriyyəni. Və əlbəttə ki, bu çox vacibdir. Məsələn, dünyada misal gətirirəm. Böyüklərlə həbsxanada işləyən bir sosial işçi uşaqların ailədəki zorakılığından bağlı heç bir lisensiya ala bilməz. Çünki o ixtisaslaşıb bu sahədə və uşaq istismarı və uşaq müdafiəsi onun sahəsi deyil. Uşaqlarla konkret məşğul olan sosial işçilər var. Onların özlərinin lisensiyası var. Bu lisensiyaya uyğun da fəaliyyət göstərə bilirlər. Və bu ixtisaslaşma həm professionallıq cəhətdən çox vacibdir, həm də
dövlətin özünə də rahatlıq yaradır ki, özü yetişdirdiyi və yaxud da ki, özünün lisenziya verdiyi, hansı bilik standartlarını bildiyini arxain olduğu mütəxəssislərinə işləyir və onun üstündə siyasətini qurur. Bizim ölkədə buna çox ehtiyac var, amma deyək ki, bugünlər, sabahlar qərar qəbul olundu ki, biz də sosial işdə ixtisaslaşma yaradaq. O ixtisaslaşmanın o fərqli tərəflərini tədris eləyəcək adam tapılmayacaq. Çünki yaxşı sosial işçilər getdilər ölkədən, beyin axına oldu 2013-14-də və yaxud da ki, sosial sahədən getdilər. Sosial sahə çöktü tamamilə. Ona uyğun şəxsləri tapmaq çox çətin olur. Hal-hazırda yenə də bu yaxınlarda məndən universitetdə yenə sosial işçilər istədilər. Və mən soruşuram ki, hansı dərsləri deyəcək sosial işçi? Yəni, bilək kimi axtarırıq. Onlar deyirlər ki, fərqi yoxdur. Sosial işçi olsun, elə verdiyimiz dərsə hazırlaşıb deyər. Yəni, bu tələbləri budur. Universitetin tələbi budur. Fərqi yoxdur yəni, onlar üçün. Və heç vaxtda dərsə girib baxmırlar ki, həmin müəllim dərsi necə keçir. Onları maraqlandıran odur ki, müəllim nə status yazır. Statusunda siyasi bir məsələ varmı? Onun üstündə müəllimləri işdən çıxardılar. Halbuki onlar yaxşı müəllimlərdir. Həqiqətən də auditoriyada siyasi məsələyə toxunmayan, həqiqətən də auditoriyada heç bir təbliğat aparmayan, ideoloji bir məsələ qaldırmayan, öz ixtisasından danışan və uşaqlara həqiqətən də yaxşı biliklər verən müəllimlərdir. Amma, məsələn, mənim universitetdən çıxarılma məsələm belə idi. Statuslarını çap olunub qoyulmuşdu dekanın qarşısına. O oxuyurdu ki, siz burada niyə belə yazın? Yəni, amma bu 4 il ərzində bir dəfə də nə özü, nə muavini, nə hansısa bir müəllim girib dərsdə oturmadı ki, baxaq görək bu müəllimə necə dərs keçir. Bəlkə orada uşaqlara narkotik maddələri təbliğ edir, məsələn. Yəni, bizdə təəssüf ki, budur. Yəni, universitetlər daha çox ideoloji təbliğat mərkəzləridir, nəinki tədris mərkəzləri, təəssüf ki. İndi dövlət idarələrinə bir xeyli müddətdir ki, bu etik məsələlərlə bağlı təlimlər keçilir və görürsən ki, dövlət idarələrində işləyən insanların lüğəti dəyişir. Artıq onlar daha ehtiyatlı danışırlar və daha standartlara uyğun danışmağa çalışırlar. Amma mahiyyət dəyişmir. Yəni, mahiyyət ondan ibarətdir ki, o insanlara münasibət dəyişmir. Dil, lüğət dəyişmək bu ancaq bir kosmetik dəyişikliyə çevrilə bilər. Yenə də siz hansısa bir müəssisələrə getsəz, məsələn, internatlara filan yazacaqlar ora ki, məsələn, görəcəksiniz yazılıblar ki, kör, kar və nə bilim, əqli geriliyi olan uşaqların internatı. Məsələn, o qədər dəhşət stigmadır ki də bu, yəni ki, bu bir möhür kimi onların alınlarına elə bir ki, oturur. Və bu stigmadan çıxmaq, onları dəyişdirmək, bu o deməkdir ki, bütün bu işlərlə məşğul olan, bu sahədə olan bütün hər kəsə bu anlatılmalıdır ki, nəyə görə bu vacibdir, nəyə görə bu etik deyil, nəyə görə bu uşaqları bu cür adlandırmaq olmaz. Dərsliklərə qalınca o dərsliklərdən heç birini sosial iş ixtisasını əldə etmiş insan yazmayıb. Bu dərsliklər daha çox hansısa kafedra müdürləri, nə bilim, dekanlar filan yazır və onlar heç biri sosial işçi deyil. Yəni, bizim ölkədə bir nəfər də olsun, dekan məsələn deyirəm, yoxdur ki, o sosial işçi olsun, həm də həmin sosial ixtisasın, sosial iş ixtisası olan fakültənin dekanı olsun. Yoxdur. Var idi əvəzçi kimi, çünki orada da standartlar var elmi dərəcəsi olmalıdır filan dekan olması üçün. Və bir xeyli yaxşı iş var, hansı ki, məsələn, biz yazmışdıq və yaxud da ki, digər bizdən əvvəl və ya sonra bir neçə yaxşı müdafiə mövzusu var idi ki, onlar işlənməmişdi və onları can dildən işləyib qoymuşduq diplom işini. Yəni, baxmayaraq ki, bu çox böyük bir iş deyil, yəni diplom işi yazmaq. Amma orada yaxşı materiallar var idi də həmin dövr üçün. Və yadıma gəlir ki, bir neçə il sonra biz Bakı Dövlət Universitetinin arxivinə getdik. Elə o birisi universitetlər də yəni belədir. Biz arxivdən material götürməli idik başqa ölkədə təhsilə müraciət eləmək üçün və gördük ki, diplomların hamısını qalaqlayıblar bir dənə yerə. Deyirlər ki, burdan nə istəyirsiniz, tapa bilərsiniz. Və hətta bizdən 2 il əvvəl bitirənlərin diplomlarını artıq qalaqlamışlar ki, yandırsınlar. Yəni ki, o diplom işlərində uşaqlar var ki, çox əmək qoyurlar, həqiqətən də orada araşdırma olur, həqiqətən orada tədqiqat olur, həqiqətən orada yeni material olur. Onlar çap olunmurlar və cəmiyyətə çatdırılmırlar, halbuki oradan nəsə öyrənmək olardı. Onlar qalaqlanıb belə sonra yandırılırlar. Yəni,
münasibət daha çox budur. Yəni, onlar əsasən qiymət almaq üçün olan standart şeylər. Və əlbəttə ki, dərsliklər doğrudan da yoxdur. Ümumiyyətlə, yaxşı sosial iş dərsliyi varmı? Yoxdur. Biz sosial işə, yenə də deyirəm ki, Avropa İttifaqının dəstəyi ilə başlamışdı deyə, onlar hər şeyin qeydinə qalmışlar, dərslik də çıxartmışlar. Amma o dərsliyi Sosiologiya Kafedrasının müəllimləri tərcümə eləmişdi rus dilindən. Və bir dənə cümlə var idi, məsələn, orada yadımıza gəlir, hamımız bir-birimizə göstərirdik. Bir səhifə boydaydı bu cümlə. Yəni ki, o dərsliklərdən heç nə başa düşmək mümkün deyildi də. Demək olar ki, heç... Uşaqları da məcburuq rusca, türkcə material göndəririk və ya özümüz tərcümə edib dərs keçiririk. Başqa əlimizdə normal bir material yoxdur təəssüf. Bax, universitetlərdə rəsmi təhsil belə vəziyyətdə olduğuna görə bizim əsas indi gücü yönəltmişik təlimlərə. Buna görə də xahiş edirik müxtəlif təşkilatlardan olan şəxslər, tələbələrə, bizim volontyorlara filan dərs keçirlər. Və dərs keçirlər dediyimiz, bunlar hamısı dərslərdə keçilməlidir, amma onlar onu təlim kimi keçirlər. Ona görə bu cür təlimlərin yayılması çox vacibdir. Çünki alternativ təhsildir bu və rəsmi təhsil yoxdur deyə bu bizi az çox xilas edir bu cür təhsil. Digər bir tərəfdən uşaqların özlərinin sualları var ki, ona cavab tapmağı da çətinlik çəkirlər. Məsələn, biz onlara deyəndə ki, siz könüllü kimi getməlisiniz və bu sizin həm təhsilinizə, həm də gələcəkdə iş tapmağınıza kömək eləyəcək. Onlar deyirlər ki, bizi orada qul kimi işlədirlər, bizim nəyimizə lazım. Amma gənclər bilməlidirlər ki, universitetdə öyrəndiklərindən daha çoxunu sahədə, təcrübədə, təşkilatlarda öyrənəcəklər. Bu pulsuz işləmək, onlar üçün əslində bu pulsuz işləmək deyil. Bu onların gələcəyi üçün investisiyadır. İndi yəni özləri investisiya edirlər də özlərindən. Çünki onlar burada işlədiklər qazancı gələcəkdə başqa bir yerdə reallaşdırıb, yəni bundan bu indi öyrəndiklərindən pul qazanacaqlar və bu heç də pulsuz əmək sayılmır. Ona görə də çağırış edirəm, hər kəs əli çatan təşkilata könüllü kimi yazılsın və təlimlərə mütləq getsinlər. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər, gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq, siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər, hazırladığımız materialları hər kəsdən öncə izləmək imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.